İnsan niye dine ihtiyaç duyur? Niye insan için din lazımdır? Əvvəla materialistlərin fikirlərinə baxsaq, insan haqqında olan fikirlərinə baxsaq, materialistlər insan haqqında bu cür deyirlər ki, insan qədim heyvandır. Yəni, heyvanın kamilləşməsi ilə, təkamülü ilə, təcrübələr ilə gəlib bugünkü insan formasını alıb, insan halını alıb. Yəni, bugünkü insan dünənki heyvandır. Amma biz insana nəzər salanda, insanda bəzi fitri hallar görürük ki, bu heyvanlarda yoxdur. Bu heyvanlarda yoxdur. Bu xas insana məxsusdur. Yəni, heç bir təkamül bunu yarada bilmir. Təcrübələr də yaratmır. Çünki fitri xüsusiyyətdir. Məsələn, biz insana baxanda görürük ki, insana məxsus fitri halları var. İnsani halları var. İnsan ruhu var. İnsan ruhu var. Məsələn, alimlər hesablayıblar ki, 4 dənə əsas bir his var ki, o insanda var, heyvanda yoxdur. Xas insana məxsusdur. Onlardan biri həqiqəti axtarma hissidir. İnsan həqiqətləri axtarandır. Məsələn, misal çəkək. Mən əvvəldən söhbət eləməmişdən əvvəl başlasaydım əli bu cünə yumlu danışmağa, 3-5 dəqiqədən sonra, 10 dəqiqədən sonra artıq hər kəsin diqqəti mənim əlimdə olacaqdı ki, görəsən bunun əlində nə var ki, bu əlini açmadan belə danışır. Və yaxud biz insan olaraq bir toplumun yanından keçəndə görsək ki, bir qədər insan, bir kütlə yığılıb, neysə müzakirə edirlər orada, nəsə danışırlar. Biz sərbəst, diqqətsiz o kütlənin yanından keçə bilmirik. Diqqətimiz oradır, görəsən orada nə baş verib, nə söhbət edirlər, nədən danışırlar. Maraqlarımız bizi oradakı hadisələrə aparır. Bunların səbəbi nədir? Biz gizlinlikləri bilmək istəyirik insan olaraq. Həqiqətləri bilmək istəyirik. İnsanı qaranlıqlar qorxudur. İnsan o bilmədiklərini, qaranlıq olanları aşkar eləmək istəyir. Və buna görə də insanda bəzi ifadələr ortalığa çıxır. Niyə? Nə üçün? Nəyə görə? Hardan? Hara? Suallar çıxır ortalığa. Və sualların yaranma səbəbi elə insanın həqiqətləri axtarma hissindən doğur. Və bu suallar elmləri ortalığa çıxardır. Elmlərin yaranma səbəbi həmən bu hissdir, axtarış hissidir. Axtarış hissi elmləri ortalığa çıxardır. Baxaq, Newtonun başına alma düşür. Niyə? Niyə havaya uçmadı mənim başıma düşdü? Arximed girir vannanın içərisinə, su daşır. Niyə daşdı bu? Nə baş verdi burada? Niyə? Nə üçün? Köhnə kitabların birində İbn Sina haqqında oxumuşdum. İbn Sina bilirsiniz də necə bir alim olub, zəki bir insan olub, yaddaşı güclü bir insan olub. Həddən artıq bilmədiyi bir dili bunun yanında danışıblar. Bir neçə vaxtdan sonra, uzun bir müddətdən sonra o dili bilən bir adam gəlib, bu eşitdiyi kimi
onları yenidən danışıb və tərcümə edirlər. Bu qədər bir zehnə malik bir insan idi. Deyirlər, uşaq zamanında İbn Sina yazır ki, kitabda uşaq zamanında İbn Sina'nın əlində bir saxsı qab var idi, oyuncaq kimi bir qab var idi və bu qab onun əlindən düşür, sınır və sınan zaman bu sözü deyir, liməzə, niyə, nə üçün, niyə sındı? Bax, adətən insanlar ilk dil açanda ana deyərlər. Qoy olsun ata deyərlər, amma ana deyirlər. Amma bu şəxs ilk dil açanda nə üçün deyir? Yəni bunun axtarış hissi həddən artıq güclü olub. Və odur ki, İbn Sina oldu. Yəni bu axtarış hissi insanda xüsusidir, fitridir. Fitri nə olan şeydir? İstəyirəm qısa buna bir toxunaq, sonradan gələcək dərslərimizdə bunun haqqında danışacağıq. Fitri his, yəni insanın yaradılışı ilə eyni olan, sonradan gəlməyən, sonradan öyrənilməyən, onu nə müəllim, nə ata, nə ana heç nədən götürmür. Onun yaradılışından belə gəlir. Yaradılışıdır, bunu deyirlər fitrət. Zaman keçdikcə dəyişməyən bir his. 100 min il bundan qabaq insan olubsa, o his o insanda da olub. 100 min il bundan sonra da insan olacaqsa, o his insanda olacaq. O heç zaman dəyişmir, o fitri his. Və ümumidir. Ümumidir. Ağdərlidə də var, Qaradərlidə də var, Zəncidə də var, alimdə də var, fəqirdə də var. Hər bir kəsdə var. Bəşər adlı, Adəm oğlu adlı hər bir kəsdə bu his var. Buna deyirlər fitri his. Və axtarış hissi həmən o 4 hissdən birisidir. Bu ancaq insanda var, heyvanda yoxdur.